Aydan, valideyim yiyem, adım Efsanedir. Artık 5 yıldır demeyi Almanya'da yaşayıram. Bu yıl uşağımın problemleriyle əlaqədar Bakıya gəlmişəm. Demek uşağımın problemleri neydi? Ağızı su yaxırdı, həddindən artıq əsəbliyi var idi, komandaları bilmirdi. Baxmayaraq Almanya'da yaşadığıma görə getmişəm orada müalicədə tədbirləri keçib, amma heç bir nəticə verməyib. Axırda öz ölkəmə demək Bakıya tutmuşam. Bir ay yarım da artıq buradayam. 20 yılda xalar xanımın yanına gəlirəm. Demək olar 2 gündən sonra uşaqda demək olmaz ki çox böyük, amma az bir dəyişiklik gördüm, amma o 20 gündür uşaqda çox böyük dəyişiklik gördüm. Demək olar ağzının suyu tamamilə duruyor, ağzının suyu yoxdur. Uşaq komandaları deyir, əlbəttə ki, Xadar xanım mənə məsləhət verdi, evdə bunu elə, onu elə, mən uşaqlara, uşağa demək o funksiyaları yerinə yetirdim və uşaq demək olar o funksiyaları uca dərk elədi. 20 gündə artıq uşaqda çox böyük dəyişiklik var. Yəni, düz burada çox logopedlər var, çox fizioterapiya yerləri var, amma məsləhət bilindi, bura gəldim, çox sevinirəm, çox şadam bir valideyn kimi ki, uşağım burada həm verdiyim, demək bu boş yerə getmədi, həm də böyük bir nəticə əldə etdim, həm üzüm ağ oldu demək olar ki, Bakıya gəldim, böyük bir nəticə əldə elədim. Əlbəttə ki, Almaniyaya gedəndə uşağımın böyük bir belə necə deyim, inkişafı soruşanda necə belə bir inkişaf uşaq da oldu, ağız suyu oldu. Əlbəttə deyəcəm ki, öz vətənimdə bu funksiyayı yerinə yetirildi. Ona görə Xadar xanıma çox sağ ol deyirəm. Bütün kollektivinə, çox gözəl kollektivi var. Güləriz qarşılayır, güləriz yola salır. Demək olar bütün valideynlərə, Azərbaycan olsun, ümumiyyətlə dövlətin hansı yerində olur olsun, buranı məsləhət görürəm. Uşağınızı böyük əminliklə qoya bilərsiniz. Öz övladları kimi, öz balaları kimi uşaqlara davranırlar. Buradan da Xadar xanıma, bütün kollektivinə öz təşəkkürümü bildirirəm.